Salam əleykum mənim dəyərli izləyicilərim. Deməli bu gün Qobudayıq. Qobuda bir torpaq sahəsinin təqdimatına gəlmişəm. Torpaq sahəsi 4 sotdur, sənədi də kopçadır. 1 sotu 5250-yə gəlir çıxır. Belə toplamda 21 000 manat. Sənədi də kopçadır. Lökbatan Qobu yolunda kərpic zavoda çatmamış. Solda market var. Marketdən sola çönəndə düz gəlib çıxırsan bax bu torpağın yanı. Bax bu yol gətirir səni gördüyün bu 4 sot torpaq sahəsinin üstünə. Sənəd kopçadır. Gördüyünüz kimi bütün kommunallar da var. İşıqdır, qazdır, qazı bax düz şeyin yanından keçir. Bax görsə torpaq sahəsinin yanından. Gördüyünüz kimi bax kubiklərlə işarələnibdir. Baxın 4 sotdur. Sənədə də kopçadır. 4 sot cəmi 21 000 manat. Yəni hissə-hissə satılmır, tam satılır. Qobudadır. İstəyən olsa əlaqə saxlasın. Gətirim, göstərim. Bax belə gördüyünüz kimi baxın hər yerdə bax belə yaşayışlı yerlərdir. Baxın. Bütün kommunallarda var. Sənəd də kupçadır. Yəni bax gördüyünüz kimi 4 sotdur. 21 000 manatdır. Sənədə də kupçadır. İstəyən olsa əlaqə saxlasın. Bax gətirim göstərim. Bax bir dənə də belə geniş şəkildə göstərirəm torpağı. Görürsünüz bax dümdüzdür yeri. Yəni dikinə, yüz aşağı yenişə deyil. İstəyən olsa əlaqə saxlasın, gətirim göstərim. 4 sotdur, sənəd kopçadır. 21 000 manat. Alıcılarımızı gözləyirik.